Salam əziz izləyicilər. Mən bu gün sizlərə bir çox izləyicimizin istəyi ilə deməli listeningi, asan yazmağın yolları haqqında danışmaq istəyirəm. Ümumiyyətlə bilirik ki, bəzi abituriyentlərimiz artıq buraxılış imtahanından keçib və bəzilərinin imtahanı isə hələ olmayıb. Mən ümumilikdə hər birinizə ayrı-ayrılıqda uğurlar arzu oluyuram və istərim idi, deməli videomuzu keçək. Ümumiyyətlə belə deyək, kanalımızda mətnləri asan formada yazmağın yollarını izah etmişəm. Və bu videomuzdə isə listeningi necə asan yaza bilərik. Bax bu suala cavab tapmaq üçün bu videonu çəkmək qərarına gəldim sizlərə deməli. Hal-hazırda mənim qarşımda deməli 2019-cu il test toplusu var, hansı ki deməli yeni, yəni son test toplusudur, bilirsiz. Və ikinci hissədi mənim qarşımda olan bu test. Deməli ə baxıraq ümumiyyətlə biz nəə fikir veririk bilirik ki dinləmənin imtahan ərzində 2 dəfə cəmiсі deməli uşaqlara dinlədirlər abituriyentlərə dinlədirlər və nə etmək lazımdır mən hər zaman öz belə deyək şagirdlərimə edəcəyim tövsiyələr var ki indi sizə onları bildirmək istirəm ki nə ilə məhk lazımdır ilk öncə imtahandan öncə Deməli, açırsınız belə deyə sual kitabçasına və ya dinləmə mətninə aid olan bütün sualları oxuyursunuz və bacardığınız qədər tərcümə etməyə çalışırsınız ki, görək söhbət nədən gedir. Və ilk öncə bunu dəqiqliklə başdan ayağa nəzərdən keçirirsiniz. Nəzərdən keçirəndən sonra isə Nə bəzən elə olur ki, bu dinləmənin suallarını baxdıqca müəyyən cavabları artıq seçmək olur hardasa. Tam hamısında deyil, amma bəzi dinləmələrdə bu mümkündür ki, yəni baxdıqda artıq variantları seçmək olur. Bilirsiniz ki, söhbət nədən gedir. Bundan tam, tam əmin olduqdan sonra artıq dinləməni orada sizə dinlədəcəklər və bir dəfə dinlədəndə Siz nə edirsiniz ilk öncə? Orda eşitdiyiniz eşitdiyinizin hamısına, belə deyək, hamsa mümkün olmayacaq. Yəni müəyyən qədərini orda eşitdikcə qeyd etməyə çalışın siz sual kitabçanızdakı ki, görən söhbət nədən gedir. Yəni baxırsız, seçirsiniz, qeyd edirsiniz ki, söhbət nədən gedir? Lazımı, lazım lazımi olanlara, deməli, qeyd edirsiniz özünüz üçün ki, yəni söhbət nədən gedir? Sualda sizə nəyi demək istəyir? Yəni bax bu forma dəki bunları yaddan çıxarmırsınız. Baxdıq ilk öncə qeyd etdik lazım olanları və bəzən isə birinci elə dinləm dinləmənin ilk, ilk dəfəsində artıq o açıq sualları yazmaq olur. Və geriyə qalan o belə deyək, hansını ki tam eşitməmisiniz, hansı sualda ki tam əmin değilsinizsə, artıq ikinci dəfə o dinləmə gedəndə siz yenidən o qaranlıq qaldığınız yerləri işarələyirsiniz özünüz üçün və qaranlıq qalan yerləri, onlar dinlədəndə, kəsəvə dinləmə olanda siz artıq orada yenidən onu dinliyirsiniz. Və artıq orada da belə deyək ki, tam əmin olduğunuz cavabları götürməyə çalışırsınız, işarə etməyə çalışırsınız. Dədim ki, nə fikirlə belə edirsiniz. Gözünüz belə deyək ki, küsəl kitabçasında və qulağınız isə dinləmədə olmalıdır ki, yəni sərf fikrinizi verməlisiniz ora. Yəni məsələn, e, sual necə yazacağam, nə başa düşəcəm e, və yaxud imtahanda nə qədər bal toplayacağam, imtahana girərkən bunların heç birinə fikirləşmək lazım deyil. Tamam-tamana fikrinizi verirsiniz. Nəyə? Dinləmənin özünə ki, görüm burada sual, söhbət nədən gedir. E, və e, mən elə başa düşürəm ki, bu formada tam e, diqqətiniz e, orada olsa, yəni qulağınız bel necə deyirlər, orada fikrinizi sizin fikriniz dinləmədə və gözünüzdə suallar da sizin qarşınızda olacaq. Baxın burada gördüyünüz kimi Gördüyün, görürsünüz suallar, məsələn, ə, söhbət, ə, məsələn, birinci sualda nə deyir, deyir ki, mətn əsasən nə haqqındadır? E, siz bunu tapa bilməzsiniz. Niyə? E, belə baxanda yaza bilməzsiniz. Çünki dinləməyə, nə dinlədikdən sonra siz həmin olmalısınız ki, söhbət daha çox nədən gedir? Baxın, auditoriyentlər ən çox bu sualda qarışıq salırlar. E, məsələn, deyir ki, müəllim niyə orada məsələn belə götürə? Orda frozen plants haqqında danışmışdır və yaxud da e, animals haqqında danışmışdır nüsür. Siz orada belə deyək, söhbət ən çox nədən gedirsə, o variantı götürməlisiniz. Yoxsa elə bir dənə cümlə orada eşitdim, məsələn, Ənümlü haqqında danışır. Hə, deməli mətn bu haqqındadır. Xeyr. Görürsüz, sualımızda nə deyir? Deyir ki, What is the passage mainly about? Mətn əsasən nə haqqındadır? Sualı diqqətlə oxuyursuz. Əsasən nə haqqındadır? Yəni düşə demir ki, ümumiyyətlə orda nədan danışılır falan, onları sizdən istəmir. Əsasən söhbət nədən gedir, onu qeyd edirsiniz. Yəni hələ خطda belə deyək siz bacardığınız qədər məsələn orada belə bir şey verə bilər cümlənin tərkibində o bax bu, bu açıq tipli sualları siz artıq dinləməni orada eşidəndə diqqətlə qulağa asırsınız ki, elə ilk öncə bunları yazın, bu açıq sualları yazın. Daha sonra artıq mənanə çıxardıqca bu içində qalan bu 3 sualda ona uyğun, ə, deməli, yaza bilərsiniz ki, daha çox söhbət nədən gedirdi, orada məsələn, nəyisə mənfisindən, nəyisə müsbətindən və yaxud orada bu, bu sual var idimi, yox idimi? Yəni diqqətlə qulağa aszanız ə belə deyək, listeningi yazmaq o qədər də çətin deyil. Sadəcə olaraq tamı tamına diqqətiniz orada olur. İlk öncə dinlədikdə dediyim kimi bəzi sualları, məsələn, bu açıq tipli sualları dinlədikcə qeyd eləyə bilərsiniz, amma mütləqdir ki, sualı orada dinləməni eşitməmişdən qabaq sual kitabçanızda siz sualun hamısını diqqətlə nəzərdən keçirəsiniz, mətnin məzmununu başa düşməyə çalışmalısınız. Əgər başa düşürsünüzsə, başa düşdünüzsə, o zaman dinləməni artıq dinlədikdə siz biləcəksiniz ki, hə, burada bu var idi, burada bu yox idi. Yəni bu formada yaza bilərsiniz və mən güman edirəm ki, ə, belə deyək Abdiriyentlərimiz listeningi yazmaqda o qədər də çətinlik ə, çəkməzlər və bilirsiniz ki, sizə ən çox bal gətirən də elə ə, dinləmə və mətn suallarıdır. Bilirsiniz ki, yəni bunlara diqqətlə yanaşmaq lazımdır. Oturum məsələn ə, bunu belə yazmasam da olar deyib üstündən keçməyin. Çalışın ki, hər bir suala diqqətlə, məsuliyyətlə yanaşasınız ki, sonradan peşman olmayasız və güman edirəm ki ə, bu videom sizin üçün faydalı oldu əziz abonentlərim hələlik